Əməkdar artist Zöhrə Abdullayevanın oğlu bugün dünyasını dəyişib. ŞOTV-nin əldə etdiyi məlumata əsasən, İsrafil Abdullayevin iki övladı var. Mərhumun oğlu Yusif İngiltərədə, qızı isə Bakıda təhsil alır. İsrafil Abdullayevin cənazəsi bugün günorta saat 2-də Nardaran qəsəbəsində yerləşən evindən götürülüb. O, Balaxanı qəsəbəsində yerləşən qəbristanlıqda torpağa tapşırılıb. Beyin xərçəngindən əziyyət çəkən Abdullayevin son 3 gündə vəziyyəti pisləşib və o bugün səhər saatlarında dünyasını dəyişib. Bildirilir ki, İsrafil Abdullayev Dövlət Gömrük Komitəsinin Astara rayon şöbəsinin rəisi olub, 2 il öncə səhəti ilə bağlı öz ərizəsi ilə vəzifədən çıxıb. Əməkdar artist Zöhrə Abdullayeva bugün vəfat edən yeganə oğlu barədə ürək parçalayan sözlər yazıb, sənətçi sosial şəbəkədə dərdini izləyicilərlə bölüşüb. Yeganə oğlumu bugün son mənzilə yola salıram. Mənim üçün həyat bitdi. Həyatıma nöqtə qoyan balam, məkanın cənnət olsun. Allah rəhmət eləsin. Orxan Şirinli, ŞOTV. Ən maraqlı görüntüləri izləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.